Aferin. Məndən öncə Əqliyar qrupu tamaşaçıları salamladı. Bizim hamımızı salamladı. Sizə salam gətirmişəm söylədi. Azərbaycan diyarından, Koroğlunun nigarından salam gətirdi. Bizləri salamladı. Axşamınız xeyir olsun. Xoş gördük sizi əziz tamaşaçılar. Və Əqliyar qrupu o gözəl Türk, Azərbaycan mahnılarından ibarət, gözəl o motivlərdən ibarət bir papuri bizə təqdim etdi. Mən qrupun üzvlərini salamlayıram. Beləliklə, Xəyyam Həsən, Rövşən Cabbar və Gülşən xanım Ağayeva. Xoş gəlmişsiniz, xoş gördük sizi. Təşəkkür edirik gözəl ifaya görə və bu ifalar da əlbəttə ki, verişimiz boyu davam edəcək. Çünki əgər burada ud varsa, şübhəsiz ki, öz yaradıcılığında Türk motivlərini, Azərbaycan motivlərini əks etdirən bir sənətkar mənim qonağım olmalıydı. Bəli, onun əsərlərində Oğuz, Türk, Azərbaycan ornamentləri öz əksini çox gözəl şəkildə tapmışdır. Eyni zamanda ənənələrin gələcəyindən danışır öz əsərlərində köhnəliklə müasirliyi. Gələcəyi sintez edir. Beləliklə, tamaşaçılar, mənim buyurun, müsahibim, xalq rəssamı, Rəssamlar İttifaqının dekorativ tətbiqi sənət şöbəsinin rəhbəri Aydın müəllim Rəcəbovdur. Xoş gəlmişsiniz, Aydın müəllim. Xoş gördük sizi. Necə idi ifa? Əla. Yeni-yeni əsərlər yaratmağa yəqin ki, hansısa bir sizə ruh verdi, hansısa bir cizgi bəlkə də sizin beyninizdə artıq cızıldı. Birisi necədir? Ümumiyyətlə, mən özüm də Türk meyilli, özüm Türk olaraq, Türk musiksini, yəni orada sintez var idi. Siz dediniz ki, papuri, orada o sintezlər, məsələn, udun o səsi, ümumiyyətlə, bizim xalqın deyəri daimə o daxilində o hiss olunmalıdır. Onun üçün o bizim yaddaşımızdadır, o bizim tariximizi deyir. Düzdür, tarımız da var, sazımız da var, amma udun başqa bir yeri var, yəni. Əsasən də bizim sənətdə mənim bir xalçam var, ud çalan oğlan. Bəli, bəli. Elə o səbəbdən biz ud ifaçısını dəvət eləmişik. Ona görə də mən o uda əlbəttə ki, məhəbbətdən başqa bir şey ola bilməz. Bizim dastanlarda çox şeylər var. İnanın mənə elə gizlinlər var ki, biz hərdən, mən mütaliə eləyən adamam. Əsasən də tarix, din. Və orada elə bir gizlinlər var ki, çalışırsan ki, sətir arası oxuya biləsən onu. Ən vacibi odur. Ki, nə dedi burada? Olur bir şey ki, 20 kəlmə sözündə 2 dənə kəlməni elə tuta bilərsən ki, deyəsən, bunu demək istəyirdi. Aydın müəllim, bayaq dediniz ki, mən dastanlarımızı, ümumiyyətlə, tarixi sevirəm və oxuyuram zaman-zaman tarixlə bağlı müəyyən bir ədəbiyyatı, müəyyən bir kitabları. Və sizin əsərlərinizdə də bu var. Bax, sizin o Tengri xalçasında da, səhv eləmirəmsə, bəli, orada şifrələnmiş yazılar var. Necə düşünürsünüz? Tengri xalçasını sizin yaradıcılığınızın zirvəsi adlandırmaq olar? Mən deməzdim. Zirvə bir sürecədir. Mən hələ bilmirəm, mən zirvəyə çatmışam yoxsa yox. Əgər o deyəndə ağır sözdür zirvəyə. Çalışırıq zirvəyə çataq. Zirvəyə əncaq o an ki var, insanın axırıncı anı. Orada deyə bilir ki, mən bu iki əsərə görə hevslənmərəm yaşamağıma. Orada mən bilməm hələ məndə nələr olacaq, bilməm Allah verdiyi ömürü mən yaşayıram hələ. İndi 80 illiyimlə sərgim olacaq. Yəni, orada da müəyyən işlər var. Amma orada tək tengri yox. Məsələn, məndə adi bir xalçı yazıdır. Həsrət Əlinin ifadələri var xalçalarınızdan birində. Həsrət Əlinin bəli sözləri yazılır. Bəli, bəli, o var, əli var. Amma o gizlindir, fikir verirsə, onu heç kəs oxuya bilmir. Onu əncə o savadı bilən, mən onu gizlin verirəm. Özə deyirəm ki, bunu istəyirsiniz, üfüqə asın. Necə istəyirsiniz, onu asın, eyni şey alınır. Bilirsiniz, bu, yəni, Mexanik, biz ona hərdən deyirik ki, süvastik. Süvastika var, necə fırlatsız, o bizim elementdir. Bizim xalçalarda, bizim daş işlərində onlar çox işlənilir. Amma mənim orada, məsələn, Oğuz damğaları var. Oğuz onqonları var. Mən onu hələ belə eləməmişəm. Mən onu elə eləmişəm ki, mənə sual versinlər. Bu nədir?
Bu Kaybo idi, bu Dedurqad idi, bu Əfşar idi. Ve onu ilə bilmirəm, mən hər də hələ gəlir ki, mən istəyirəm hardasa biraz o mənə sual verəni başa saldım ki, yani bu boyları tanıyorsun. Bu Oğuz'u tanıyorsun. Oğuz'un hayat yoldaşlarını, iki hanımlarını tanıyorsun. Onun her birine üç evladını tanıyorsun. Bak budur. Ve oradan her birine... Kalçaların o... artık dili var da. Bəli, bəli. Bəli. Mən... Bak o Oğuz damğalarını dediniz. Oğuz damğaları əsərinizdə. Mən ilk dəfə baxanda orada ancaq müəyyən bir həndəsi figur deyil. Sadəcə olaraq müəyyən bir elementleri gördüm. Və bir-birlərini oxşayırdı bunlar. Baxdım ki... Sanki bir sxemdir əslində. Bəli. Elədir. Çox sadə. Çok sadedir. Təsəvvür ki, üç rəngdədir. Ümumiyyətlə, xalçalarınızın əksəriyyəti elə üç rəngdədir. Bəli. O hasat döyür. Mən çalışıram ki, o sadəliklə baxsın. O rəngli, məndə var bir neçə xalçalarım var. Məsələn, rəng ritmini saxlaya bilim. O da baxır mövzuya. Məsələn, daha çox süjetli xalçalardır. Məndə süjetlidir. Müxtəlif, bəli. Məsələn, mənim orada triom var. Trioda mesela orada üç figurdu, orada bir səhvən, mən bilmədən. Orada indi baxsanız, görəcəksiniz ki, o balaban çalanın altı barmağı var. Bəli. İnanın mənim, mən onu bilərəkdə edəməmişəm. Mən bilmədən, o toxucu da toxuyu belə. Yani o, o da, onu da mən götürürəm. O aşıq saz çalır, balaban ifaçısı və bir də zərb aləti ifaçısı, həmin əsərinizdən gelir. Amma orada da, orada bir sürü deyil, mən orada bir şey həll eləmək istəyirəm ki, biraz nəbatidən çıxıram oradan, gəlirəm həndəsi. Yəni o figurları həndəsi formada həll edirəm. Orada həmin xalçamızda, hər bir ifaçının ayağının altında xalça var. Biraz xalçanı yüksəkləri qaldırmaq istəyirəm. Yəni mənim çox əsərlərimdə, çox işlərimdə mən xalçaları işlədirəm hər yerdə. Aydın müəllim, bax, siz danışdınız həmin o əsərdən də, xalçanızdan. Ümumiyyətlə, sizin məzmunlu xalçalarınızda, süjetli xalçalarınızda belə həndəsi figurlar var. Bəli. Yəni, hansısa bir element, hansısa bir obraz da özü həndəsi figurdan ibarətdir. Biz necədir? Yeganə xalçadır ki, orada bütün izimləri görmək olur. Realizmi də görmək olur. İmpressionizmi görmək olur. Suprematizmi görmək olur. Avangardı, abstraksiyanı. Hər şey orada görmək olur. Və tək mənim işimdə döyür. Güldə də həmən onu görə bilirsiniz. Heyvanatda da görə bilirsiniz. Ağac təsvirində də görə bilirsiniz. Mən məsələn orada ağaclı kompozisiyam var. Və məsələn orada mənim xalçam var. Badam ağacı. Və oyna bir yerdə gedir dünya ağacı. Neydi bu? Məsələn, mən onu danışıram, bu nedir? Amma orada nə badam görsənir, nə ağac görsənir. Bu da bir fəlsəfəsidir. Amma onu məndən soruşanda, mən açıram onu. Və onu, ne üçün dünya ağacı, onu ki, bu, yəni, göydən gələn bir meyvədir və 7 təbəqədən ibarətdir. Və mən onu xalçada göstərirəm, bir tumurcu da verirəm orada. Ki, bax, bu da onun özülüdür. Yəni, hər bir, mən hər işdə məna vermək istəyirəm. Yəni ki, məna olsun. Mənim axırıncı nəbati işlərimdən oldu həmən uçalanı olan. Bütün o ornamentin içində, o göldə mən uçalanı və hər tərəfi ornamentdir. Və ondan sonra başladı məndə hamısı həndəsi. Və mən istədim xalçanı yerdən istənilən divara, interiyerə, orada, yəni bu işləməlidir, elə deyim. Xalça ki, eləyirsən, mən istəyirəm ki, o asılsın haradasa. Ümumiyyətlə, xalça, bizim xalqımız xalçanı enerji, istilik, gözəllik mənbəyi hesab edir və müxtəlif təyinatlara görə istifadə edir də xalçadan. Amma Aydın müəllim söylüyor ki, xalçanı yerə atmaq heyibdir, yerə atmaq olmaz. O gerek incə sənətdir, o sənət əsəridir, o divardan asılmalıdır. Aydın müəllim, bir söhbətimizə qayıdacaq, amma bir musiqidən sonra...
Çok sağ olun. Aydın mən fikir verirsinizsə, mahnıdan, musiqidən sanki o türklərin o döyüşlərindəki o qılıncların, qalxanların səsi gəlir. Sanki o döyüş atlarının şahə qalxması, onların o ayaqlarının tappıltısı eşidilir. Fikir verirsiniz də. Yəni musiqidə bunu vermək bir qədər nisbətən rahatdırsa, düşünürəm ki, xalçaçılıqda bunu vermək çox çətindir. Nəcibə xanım, bax indi o musiqi, biz necə başlayır bu musiqi? Başlayır, bəli. Şamanın o belə bir ses gəlir. Hər halda bilirlər. Bəli, bəli. Şamanizm, o şamanlıq, bu türkün, bu türkün var, şamanlığı var. İş ondadır ki, bu Ertuğrul'un, bu filmdəndir də, bu Oğuz xanın, təsəvvür edin ki, o iki o tayfalardan, o uçoqlar, bozoqlar, birinci uçoq tayfalarının birincisi Kayboy idi və Ertuğrul. Ertuğruldan gəlir Osman, Osmandan gəlir Orxan, Orxandan Murad. Və mən çox istəyirəm ki, belə bir tarixlar, tarixi mövzular musiqi ilə bir yerdə verilişlərdə geçsin. İnanın mənə, çoxsu bilmir. Mənim telefonda həmən musiqidir. Doğrudan. İnanın mənə. Mənim izlədiyim, öz də o filmə baxa-baxa mən ardını bilirəm nədir. Yəni, mən mütaliə edən adamım, yəni o tarixi bilən adamım, yəni oxuyan, bilmək biriz, estağfurullah, günah sahibi olmayayım. Yəni oxuyuram, mütaliə edirəm o dövri hamısını. Yəni bu musiqidə sözsüz. Bir günlər bizim musiqidə, mən musiqini də biraz dərk edənəm, haradasa bax, Hind, Əfqan, İran, musiqi elə bir aldı edib bizim o müğənnilərə. Bəli, həmin motivlərə rast gəlinir bugünkü müasir musiqidə. Onlar hələ bilmir ki, zəhər verilir o bizim musiqi, amma bizim musiqi kimi. Yad elementdir bizim musiqimizə, yansıyır, amma yapışmır bizim musiqimizə. Qulaq asan kim bilirsən ki, bu bizə yad bir şeydir və o istiliyi hiss eləyə bilmirsən, o enerjini, musiqində öz enerjisi var. Bax, siz indi yaxşı dedin. Sanki yad bir elementdir. O kənar cisim bədənə düşəndə, bədən ki, onu necə ki, kənar eləyir özündən. Bax, sanki bizim beynimizdə o musiqiləri, o yad elementləri, yad motivləri, ladları kənarlaşdırır. Götürmür. Amma burada, bax, sizin dediyiniz, görürsünüz, siz bir cür bu musiqiyə yanaşırsınız. Burada siz bütün o türkün hərəkətli görürsünüz. Türkün o çılğınlığını görürsün. O musiqidə də onlar hiss olunur. Əsas onu dərk eləmək, duymaq o böyük şeydir. Həsat döyür. Onu ördə mən çox xoş oldu ki, mən bu yolun axtaran, getdiyi bu yolun insanı kimi, mənim bütün xalçalarım türkdür, türk mövzusudur. Məsələn, deyir uçan at, Pegas deyirəm. Türk əhəlləşdirir bu atı da, bu bizimdir. Ona görə də biraz mən həmişə deyirəm ki, insan, mən bilməliyəm, mən nə üçün gəlmişəm bu dünyaya, mən kiməm, nəyəm, yəni missiyam nədir. Amma onu insan dərk edəndə, inanın mənə, elə hasandı yaşayır ki, hər şeyə belə gözəl bir aura ilə baxa bilir ki, bu təbiyyətə. Bir günlə mən deyirəm ki, xəbəriniz var ki, insanlar hiç göyə baxmır. Baxmır ki, bulutlar necə deyəm orada. Yəni, insanlar biraz düşündürmək üçün verilişlər olmalıdır. Bax, siz indi bu verilişdə, məsələn, iki dənə, bir o dastandan, bir də ki, Ertuğrul. Çox gözəl musiqi. Mən sizə təşəkkür edirəm ki, mənə siz oyun əldə bilin ki, bir hədiyə edilsə mənə. Biz sizə təşəkkür edirik, adım mənim. Çox sağ olun. Sizin orada belə bir söhbətimiz bir qaldı ki, mən xalçanı yerdən interyerlərə, yəni ki, bu kafelərdir, bankdir, ofislərdir, şatlıq evləri ola bilər, istənilən bir insanların yığışdığı bir yerlər ola bilər. Bəli, sənət nümunəsi, incə sənət nümunəsi kimi, bəzək nümunəsi kimi. Hər yerin özünün yer xalçası var, divar xalçası var, uşaq doğulan xalçası var, doğulanda onun üçün nə toxuyurlar. Gəlin gedən xanım üçün, xanım özü ər evinə gedmək üçün toxuduğu xalça var, ölümlü xalça var və elə xalça var ki, onu
nesilden nesile ötürürler. Ve hatta dünyasını değişen insana da onu kalçayla son menzile yola salır. Eyni zamanda dünyaya gelende de ilk günlerden kalçanın üzerine koyur uşağı. Çünkü kalça istiliydi, kalça enerjidir. Kalça sanki bizim genetik kodumuzdu. Biz necədir? Biz ondan enerji alırıq sanki. Kimliyimizdir bizim. Xalça bizi bizə tanıttırır. Bak, xalça təsəvvür edin ki, rəssamlıqda, bütün sahələrdə bəli. Deyirlər ki, burada bir rəssamın energetikası var. Bəli. 100% energetika xalçadadır. Rəssam onun eskizini eləyir, çeşneyini eləyir. Amma toxucu enerji buradadır, barmaqlardadır. Bax, onu ötürür ora. Və onun özünün, yani təsəvvür edin ki, xalçada elə şeylər var ki, onu çoxsu dərk eləmir. Xalça ipdir, yundur. O yunun mikroskopdan baxanda o bir spiral formadadır. Bütün nə əks energiyalar var, tozacan. O yığır və kristallaşdırır. Onu da hələ belə demirlər ki, axar suda yusunlar xalçanı, çayda yusunlar xalçanı. O mənfi energetika, enerji keçib gedir onunla. Bəli, elə xalça var ki, o xalçada elə şeylər var ki, o evi dərmədağın eləyə bilər. İnanın mənə. Elə xalçalar var ki, o xalça nasılsa, bütün bədnəzər, kim gəlsə, o bədnəzəri arxada qoyur. Belə şeylər var. Olsun, hər xalçanın öz təyinatı var. Bəli, uşaq otursun o xalçada, oynasın, ne istəyir eləsin uşaqlar. Əqrəbdir, ilandır, hamısı gəlib ətrafından keçir, oraya girməyəcək. Daxil olmayacaq ora. Bax, həmən o dediyimiz kodlardır. Yəni, xalçanı biraz o dərəcədə bir elmi, deyirsiniz, siz deyirsiniz, kodlaşmış. Bütün xalçalar hamısı kodlaşmışdır. Hər bir elementin götürəndə arxasında həmən o kodu var. İndi, məndə... Sadəcə bu koddan dilini biləsən gələk. Bəli, onu da hər adam açma olmurdu. Çox yerlərdə oluranda, sirq olma ağrabədə, mən divarda xalça görmürəm. Heç yerdə də görmürəm. Yerdə nadir hallarda bəzilərində görə bilirəm. Amma misal, kavralit. Kavralit nedir? O süni, uşağın üstündə gezdi nə olacaq? Uşağın gözü o xalçanın o enerjisini götürməlidir. İmeylik tutur. Yığır o enerjiyanı. Aydın müəllim, bizim söhbətimiz devam edəcək. Çox maraqlı bir söhbətimiz gedir. Amma musiqinin bu məqamda yeri var. Çox sağ olun, minnətdarım. Və Qayanın o ifası, o polifonik ifası yadımıza düşdü. Və yeri gəlmişkən, Şölə xanım, əməkdar artistimiz, bizim mərhum sənətkarımız Rauf Babayevin sevimli tələbələrindən biridir. Allah rəhmət eləyəm. Allah rəhmət olsun müəllim. Sizin dövrlərin musiqisidir, ha? Bəli, Aydın müəllim. Heyf o dövrlərdə. İndiki musiqilərə baxmaq olmur. Qulaq asmaq olmur. Var bir neçə müğənnilər. Mən adlarını çəkmək istəmirəm. 85-ci ildə mən, deməli, Səsarizli festival idi Moskvada. Azərbaycan pavilyonu vardı. Deməli, 13-15 respublikaları idi. Azərbaycan pavilyonu tərtibat işini mən görürdüm. Bir hektarlıq yer vermişdilər bizə. Deməli, orada iki səhnə idi. Bir xalq mahnıları üçün, bir də bəstəkar, bir də ki, estradaya. Estradada bizdə oxuyurdu, əsasən qayə idi. Kırmızı Most deyilən şey Moskvada, Moskva sahilində. Orada hələ bir gəmi idi, regata, paruslu gəmi idi. Işıqlanırdı o. Hələ bir ki, gəmin içində oxuyurlar. Və qayanın bu mahnıları gecə saat 3-də körpünün üstündə diyalıb cəmaat qulaq asırdı. Pavilyonun içi adam dolu. Orada da Azərbaycan, deməli, çayxanası var idi. Şəkəpura, paxlava, cürbəcür bizim bu şirniyyatlardan. Hamısı da havai idi. Və bizim pavilyon elə vaxt olur ki, səhərəcə boşalmırdı. Ən çox yorulandı, qaya olurdu. Çox gözəl ki, bugün gənclər həmin ənənələri yaşadır. Vaqif Mustafazadənin nə qədər davamçıları var ifaçılıqda, qayanın davamçıları, şölə və onun dostları. Əslində, bu ənənədir və ənənələrin davamıdır. Sizin bir sərginiz keçirilmişdi, ənənələrin davamı adlanırdı bu.
Baxın, ənənələr bu formada, yeni aranjımandadır. Yeri gəlmişkən, aranjıman da çox gözəldir. Çox səviyyəli bir aranjımandır. Gözəl bir formada ənənə davam edir. Çox sağ olun buna görə. Nəcbə xan, biz necədir? Qaya möhürünü vurub. Möhürünü vurub, bəli. Qaya bir məktəb idi. İkinci qaya heç kəsə lazım deyil. Amma qayadan qidalanıb, bəli, ondan, bəlkə də ondan artıq gedə bilər. Tarixdə bu da qalır, bu sözsüz dəyişilmir. Təkrarlama yox, özündən nəsə qoyasan, bəli. Təbii ki, bu hamısı bizim rəhmətli müəllimimiz, ustadımız Rauf Babayevin sayəsində olub. Müəllimin yolunu davam etdirmək doğrudan çox böyük şərəfdir, qürurdur. Çox tələbə gələ bilər, amma bir neçəsi belə onun yolunu davam etdirirsə profesional şəkildə, düşünürəm ki, həmin insan yaşayır və daim yaşayacaq. Bəli, elədir. Siz onu yaşadırsınız. Bəli, şöylə xanım, siz mənə növbəti suala bir keçid verdiniz. Aydın müəllim, mərhum bizim xalq rəssamımız Lətif Kərimovun tələbəsi olub. Aydın müəllim, Lətif müəllimdən, Lətif Kərimovdan nəyi götürdünüz və siz bu xəzinəyə nəyi əlavə eləyə bildiniz? Biriz maraqlı birisi nədir? Lətif Kərimov əsl müəllim olub. Müəllim necədir? Mən müəllimi həmişə belə, ondan sonra belə təsəvvür edirəm ki, müəllim tək o dərsi fəndi deməklə döyür. Müəllim gəyə şəxsiyyət olsun. Sözsüz. Müəllim deməli, Lətif Kərimov dərsə gələndə tarixdan danışır, musiqidən danışır, muğamdan danışır, ədəbiyyatdan danışır, poeziyadan danışır. Xalçadan əli heç nə yoxdur. Amma ara bir, gəl lövhənin qarşısına, bir ornament çəkir, ornamentin adını dedi və ələ bilir ki, bu nə də dərs qutardı. Deməli, bu müəllim bizə nəyi dedi? Bizə tarixi dedi, ədəbiyyatı dedi. Etnografiyanı söylədi. O bizə musiqini dedi və bunu ilə deyir, bunu bilmək vacibdir. Baza biliklərdir də bunlar. Bu mütləqdir. Deyirdi ki, bu ornamentə bir kompozisiya seçiyor. Biz də gedirdi, bizim laborantımız vardı. Biz edirdi eskizi, gəldi o laborant qabul edirdi, baxırdı edirdi. Sonra Lətif Kərimov gəldi, baxırdı. Öz tövsiyələri deyirdi, yəni nöqsanları deyirdi. Amma mən ondan ancaq o söhbətləri çox qabul elədim. Onun kitabları var idi. Artıq o üç kitab bizə bölsəydi ki, heç o danışmasa. O kitab danışır bizə. Amma o ki, bizə, bizim tariximizi, bizim dindən, musiqimizi, muğamımızı, ədəbiyyatımızı, dastanlarımızı ki, danışırdı. Hələ təkam bu idi. Mən rəssam olmaq istəyirdim. Mən 5 il Əzimzadədə oxumuşam. 6 il İncəsənət Universitetində oxumuşam və Surikovda imtihan vermişəm. Birdən dəyişildim ki, diplom işimi xalça elədim. Mən neçə xalçalar eləyirdim, yaxınlaşırdım Lətif müəllimə. Deyirdim, Lətif müəllim, biz Azərbaycanın kolorisini hansı rənglər bizə yatdı, ki, mənim xalçamda var ya, yox. Mənə bir dəfə etdi ki, dedi, sən istəsən də, istəməsən də, sənin daxilində bizim rənglər var. Sən başqa rənglərə üzr istəyəm, gelə bilməyəcəksən. Amma mən ondan soruşurdum onunla. Lətif Kərimovun, belə, yəni Lətif Kərimov, inana bilmərim ki, başqa Lətif Kərimov tələbələri də başqa cürə disinlər. Ona üçün, onun, inanın mənə təsəvvür etsin, Lətif Kərimov, İki əli ilə meyli götürərdi, iki əli ilə ornamenti çəkərdi. O virtuoz idi. Onun xalçalarında lirika da var, poeziya da var, tarix da var. İnanın mənə. Amma biz indi Lətif Kərimovu təkrar eləmək lazım deyir. Amma mən fəxr edirəm ki, mən Lətif Kərimovun tələbəsi olmuşam. Və onun qoyduğu bir məktəbdə özümə bir yol tapmışam. Mənim yoluma belə, məsələn, mənim yoluma burada indi xalçada belə. Bu türk damğası necə gedir? Bəli, türk damğası. Türk damğalardır. Bu, məsələn, şərq gözəli. Çox gözəldir. Yaxşı, biz müəlliminizdən danışdıq.
Mən sonda belə bir sual vermək istəyirəm, aydın mən. Baxın, əvvəl fikir yaranır. Bəli. Sonra bu fikir karandaşla ilk çizgiyə Ötlə. Dönür. Eskizlər yaranır. Bəli. Eskizdən sonra çeşni yaranır. Bəli. Daha sonra isə toxucuyla rəssamın artıq diyaloğu başlayır, Bəli. Yaradıcılıq mübadiləsi Bəli. Başlayır. Və bayaq da söylədiniz ki, əsas o toxucunun əlindəki enerjidir. Bəli. Əgər enerji alınmırsa, onda nə olur? Onda xalça alınmayacaq. Ona görə də inanın mənə, mənim indi xalçaçı dostlarımdan, məsələn, vardı Məhəmməd Hüseyin, ya toxuculardan soruşsunuz. Mən toxucuların yanına gələndə, mən ora bir gülüş götürürəm, inanın mənə. Aha. Ya bir zərifatsan bir nəsə deyərəm, ruhlandırıram onları. Aha. Ona üçün başqa cür ola bilməz. Amma toxucu da, ben həmişə deyirəm ki, yorğun oldun eləmə. Ama ister istemez, ama birinci toxucu, hələ bilin ki, bir memarın layihəsidir, bir injiner onu tikir. Tikənlər ustalardır. Birinci ideya, o ideyanı axtarmaq. Karandaşda axtarırsan, çox axtarırsan. Cürbür, bəlkə bir 20-yə yaxın çəkirsən onu. Sonra axırı ki, bir şey gələndə o axırıncı onu çəkirsən. Bizdə biraz rəng şeydir, baxırsan, bu rəngləri. Rənglər əlündədir, iplər, saplar, iplər əlündədir. Bax, onlarla hansı bir-birinə doğmadı, yatdı. Bax, o koloriti seçirsən və o artıq o asılır oradan. Toxucu hərdən sual verə bilər ki, məsələn, Aydın müəllim, burada, məsələn, olar ki, ya, bu rəngi yerinə bu rəngi eləyək. Toxucunun gözü o da görür ki, görürüm düz deyir. Və razılaşıram oyuna. Bu mübadilədir də, bayaq söylədim, bəli. O yaradıcılıq mübadiləsi. Elə vaxt olur ki, diyalog. Elə vaxt olur ki, o deyir, bəlkə aydın mən, bəlkə hələ başlayandı, bəlkə bunu belə götürək, bu rənglə götürək. Fikirləşirəm, görürük ki, düz deyir. Ona ki, o daima bu iplərlə işləyir. Ona görə də onlardan işləyəndə sözsüz ki, hələ olmur ki, mən nə deyirəm o olsun. Ən pis şey odur. Amma söz... Sanki bir kollektiv əməkdir də. Kollektiv əməkdən başqa, elə, məsələn, elə toxucu olur ki, o başa düşmür. Deyirsən, aşı, mən axı bunu dərsi keçmişəm. Sən mənə o dərsi deyə bilmərsən. Elə yox, bax, belə elə edən də. Ona görə də toxucu ilə vəhdət alınır. Əlbəttə ki, o alınmasa, oyuna işləmək çox çətin olur. Mənim toxucularım, məsələn, 20 il mütəbadi bir toxucu ilə işləmişəm. Bir kollektivdir orada, bir 3 nəfər, 5 nəfər. Və əlbəttə ki, görəcəyiniz işlər hələ bundan sonra da çoxdur. İnşallah. Və inşallah, Aydın müəllim, 80 yaşınız tamam olur. Yubiley ilinizdir. Apreldə, bəli. Bəli. Bu münasibətlə biz sizi təbrik eləyirik. Çox sağ olun. Var olun, çox sanki Azərbaycan Xalçaçılıq Məktəbində Aydın Rəcəbov imzası var. Və biz sizdən yeni-yeni işlər gözləyirik. İnşallah. Və əlbəttə ki, sizinlə yenə görüşəcəyik. Yubileydən sonra İnşallah. Söhbət eləyəcəyik. Bəli. Təşəkkür eləyirik sizə. Mən Yubiley isə şübhəs ki, bir hesabatdır da. Bəli, bəli. Ən çətin. Odur ki. İntihamdır. İnanın mənə, intihamdır. Bu Allah qoysa, belə bir təyin ediblər, amma may ayına xalçamıza indi olacaq sərgi. İndi kitab da yazırlar. Buklet də edəcəklər, kataloq da edəcəklər. İndi sağlıq olsun. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun. Gözəl veriliş, gözəl kollektiv. Bu veriliş mənə çox xoşuma gəldi. Sizə təşəkkür edirəm, sizə can sağlığı. Xəstələnməyin. Ancaq uğurlar olsun. Təşəkkür verilişləriniz daimi olsun. Əsas siz o türk sənətini, türkçülərə dəvət edirsiniz bu böyük şey. Sizə təşəkkür edirəm. Sizə. Yeni görüşəcəyik. İnşallah. İnşallah. Bəli, əziz tamaşaçılarımız, mən xatırladıram ki, bugün Nəcib Söhbətlərdə mənim qonağım 80 yaşını qeyd edən bizim gözəl sənətkarımız, xalçaçı rəssam, xalq rəssamı Aydın müəllim Rəcəbov idi. Biz isə verişimizin sonuna gəlib çatırıq və sonuncu ifamız da Şölə Səfərəliyeva təqdim edəcək. O söylüyür ki, getmək istəyirsənsə səbəb axtarma, bəhanəsiz get. Amma bizim bəhanəmiz yoxdur. Səbəbimiz isə budur ki, Azərbaycan Televiziyasının Mədəniyyət kanalının gözəl...